Tamaşaçılara müracaat edirəm. Salam hörmətli tamaşaçılar. Xural televiziyasının auditoriyasından ölkəmizdə təhsil sahəsində baş verən yeniliklərə, xüsusilə müəllimləri həyəcanlandıran sertifikasiya hadisəsinə münasibət bildirmək istəyirəm. Özüm Firəddin Eyvazov Əlioğlu, Bakı şəhəri 225 saylı şəhid Telman Abbasov adına tam orta məktəbin tarix müəllimi. Belə hesab etmək olar ki, bir ildən təqaüdlüyəm. Amma bütün bunlara baxmayaraq, məktəbdə, təhsildə baş verən hadisələr uzun illər iş stajı olan bir müəllim kimi məni çox ciddi narahat edir. Və buna görə də İstəyirəm ki, öz fikirlərimi sizinlə bölüşəm. Dövlətin bir sıra əsas sütunları var. Bu sütunların içərisində ən başlıcalarından biri təhsil və ordudur. Əgər bu iki sütunda ciddi qayda qanun, intizam olmasa, o dövlətin gələcəyi həmişə şübhə altında olur. Azərbaycan dövləti Azərbaycan hakimiyyəti təhsili diqqət altında saxlamağa çalışır. İnkar etmək olmaz. Son zamanlar təhsilimizə ayrılan büdcə hərbidən sonra büdcədə ikinci yerdə dayanır. Ayrılan milyardlar olmasına baxmayaraq, lakin təhsil zəif inkişaf edir. Nəinki zəif inkişaf edir? Mən belə hesab edirəm ki, Azərbaycan təhsili hal-hazırda böhran vəziyyətindədir. Təbii ki, yuxarı orqanlar, təhsili idarə edən orqanlar çalışırlar ki, bu böhran vəziyyətindən çıxış yolu tapsınlar. Çıxış yolunu nədə görürlər? Son zamanlar bu çıxış yolunu axtaranda əsas hədəfə alınan obyekt müəllim olur. Lakin mən yenə də təkrar edirəm ki, artıq 44-cü ildir mənim pedagoji təcrübəm var. Bir müəllim kimi, təcrübəsi olan bir müəllim kimi deyirəm ki, tam qətiyyətlə deyirəm ki, bugünkü təhsilin böhranının əsas səbəbi təhsilin idarə edilməsindədir. Yuxarıdan aşağı təhsilin idarə edilməsi təhsilin inkişafına nəinki kömək edir, hətta mani olur. Bizim təhsil idarə edicilərimiz Mikail Cabbarovdan üzvləri Avropada oxuyub gəlmişlərdi. Və bunlar belə hesab edirdilər ki, Avropa təhsilində nələr varsa bunu götürüb getsək Azərbaycana, Azərbaycan təhsili də inkişaf eləyərək Avropa təhsilinə bənziyəcək və ya oxşayacaq. Lakin çox təəssüflər ki, bu belə olmadı. Məsələn, kurikulumun tətbiq edilməsi. Son zamanlar siz sosial şəbəkələrdə Avropada təhsildə, xüsusilə Amerikada təhsildə tətbiq edilən kurikulum haqqında Amerikada yaşayan Azərbaycanlı Şövqü bəyin çıxışlarına qulaq asırsınız. Fikir verirsiniz mi? Deməli, orada kurikulumun tətbiq edilməsindən ötürü mühit var. Maddi texniki baza var. Bu mühiti, bu maddi texniki bazanı, bu təfəkkürlü insanı yetişdirmədən, hazırlamadan birdən-birə götürüb Avropa metodunu Azərbaycana gətirmək və tətbiq eləmək təbii ki, öz mənfi nəticələrini verir. Təhsil sahəsində islahatlara cəhd edilir. Bu addımlardan biri də 2015-ci ildə atılan orta məktəblərdə təmayilləşmə prosesi oldu. Məsələn, bugün mən Təhsil Nazirliyinin işçilərinə sual vermək istəyirəm. Siz təmayilləşmə prosesinin nəticələrini niyə xalqa elan etmişsiniz? Nə nəticə verdi təmayilləşmə prosesi? Nəyə görə təmayilli sinifin uşaqları yenidən
kurslarda hazırlığa gidirlər. Məhz buna görə ki, bu təmayilləşmə proqramı müəyyənləşəndə düzgün müəyyənləşmədi. Təmayilləşmə siniflərində dərs deyəcək müəllimlərin əməyi stimullaşdırılmadı. Ona görə də təmayilləşmiş siniflər də orta məktəblərdə adi bir siniflərə çevrilməyə başladı. Təhsilimizin inkişafı üçün böyük işlər görmək lazımdır. Etiraf etmək lazımdır ki, hakimiyyət yeni orta məktəblərin tikilməsi, onun maddi texniki bazanın yaxşılaşdırılması üçün bir sıra addımlar atır. Lakin məktəblərdə bu addımları reallaşdıraca biləcək qüvvə hələlik üzə çıxmır. Bu qüvvə müəllimlər olmalıdır. Bəs nəyə görə müəllimlər bu addımları reallaşdıra bilmirlər? Ona görə ki, Nazirlik tərəfindən müəyyənləşdirilmiş və müəllimlərin göndərildiyi kurslar formal xarakter daşıyır. 10-12 gün, bəzi hallarda 15 günlük vaxtı ilə təşkil edilmiş bu kurslarda kursu idarə edənlərin özləri bu sistemi hələ tam dəqiq şəkildə mənimsəməmişdir. Ona görə də onlar müəllimlərə daha dərin bilik verməyə bacarığına malik olmadılar. Çıxış yolu nədədir? Bugün nə etmək lazımdır? Mən belə hesab edirəm ki, müəllimləri imtihana çəkməklə bu proses düzəlməyəcək. Nəyə görə düzəlməyəcək? Düzdür, müəllimləri də imtihana çəkmək lazımdır. Müəllimləri də nəzarətdən kənarda saxlamaq olmaz. Onların inkişafına stimul yaratmaq lazımdır. Amma necə? Mən təklif eləyərdim ki, sertifikasiya könüllü olsun. Sertifikasiyanın nəticəsində uğur qazanan müəllimlər həmi maddi təminata görə, həmi də vəzifələrdə irəli çəkilməyə görə qiymətləndirsinlər. Könüllü gedən müəllimlərin əgər əməyi qiymətləndirilərsə və onların əməyinin maddi stimulu olarsa, mən inandırıram ki, sizi yerdə qalan müəllimlər də bu prosesi qəlbən qəbul etməyə çalışacaqlar və öz üzərində ciddi şəkildə çalışacaqlar. Lakin indiki zamanda, bu isti yay günündə müəllimlərin bu yay istirahətinin təşkil etmək əvəzinə onlara yuxarıdan bir qəti tapşırıq verib, yay istirahətini də oxumağa, yenidən öyrənməyə əsr edin demək, müəllimə qarşı ən böyük hörmətsizlik. Mən Təhsil Nazirliyinin əməkdaşlarına sual verirəm ki, yay dövründə müəllimlərin istirahətinin təşkil edilməsi barədə niyə bir dəfə də olsun müəllimlərə pedaqoji ictimaiyyətə hesabat verilmir? Məgər müəllim bu 10 ay ərzində çəkdiyi əməyin layiqli mükafatını almağa layiq deyilmi? Bütün bu proseslər nəyi göstərir? Bu proseslər onu göstərir ki, bir daha təkrar edirəm, Azərbaycan təhsilinin böhranlı vəziyyətə gəlib çıxmasının səbəbi orta məktəbin müəllimində yox, bu müəllim bugünə kimi xariqələr yaratmış bir müəllimdir, yeni insanlar tərbiyə etmiş bir müəllimdir. Böhranın səbəbi bu müəllimdə deyil, böhranın səbəbi təhsilin idarə edilməsindədir. Məsələn, kurikulum sistemi məktəbə gələndən sonra orta məktəbin müəllimi müəllimdən çox bir hesab-hesablayan mühasibə çevrilibdir. Təsəvvür edin, mən məktəbdə 10 sinifdə dərs demişəm. 10 sinifin arasında orta hesabından 25 uşaq var. Bu 250 uşaq eləyir. Deməli, bu 250 uşaqdan hər dəfə summativ yazdıranda və il boyuna bir 7-8-10 summativ yazanda mən il ərzində 2500 vərəqi yoxlamalıyam. 2500 vərəqin yoxlaması kiçik bir idarədə bir mühasibatlıq sənədidir. Yaxşı,
Siz məktəbdə o qiymət oxuyan aparatı gətirib yerləşdirməmiş, o kağızları çap edən aparatıyla təmin etməmiş, nəyə görə gətirib bu sistemi məktəbə şamil eləməzsiniz? Və yaxud yeni qiymətləndirmə sistemini, ictimaiyyət bu sistemi qəbul eləmir. Ona görə də təhsildə qiymətləndirilməyə, təhsilin idarə edilməsi sisteminə yenidən baxmaq lazımdır. Son dövrdə təhsildə bir sıra addımlar atılıb, bunu inkar etmək olmaz, xüsusilə müəllimlərin imtihanla işə qəbul edilməsi sistemi. Müəllimlər işə qəbul edilirlər, lakin yüksək bal toplayıb məktəbə gəlmiş müəllim o demək deyil ki, bir yaxşı müəllim. Bu müəllimlərin çoxu ilə mən rastlaşmışam. Hətta ən yüksək bal toplayıb məktəbə gələn müəllim sinifi yerində oturdub, uşaqları idarə edə bilmir. Deməli, hardasa yeni metodlar axtarmaq lazımdır. Hardasa yeni formalar axtarmaq lazımdır. Sonra müəllimlərin təqaidə yola salınması məsələsinə yenidən baxmaq lazımdır mənə elə gəlir. Məsələn, özümdən bir misal çəkim ki, 44 illik pedagoji staja malik olan bir müəllimi bizim dövlətimiz 400 manatla pensiya yola salıb. Bu dövlət üçün utancdır. Axı bugünkü cəmiyyətdə bir oturub hesablamaq lazımdır ki, o 400 manatla yaşamaq mümkündür, yaxud mümkün deyil. Ona görə də mən üzümü ölkənin rəhbərlərinə, təhsili idarə edənlərə tuturam. Rəhmətlik Mirzə Cəlil demiş, gəlin, motal papaqlarımızı qarşımıza qoyaq, bir daha fikirləşək. Biz neynəmək istəyirik? Sertifikasiya imtihanları dayandırmalıdır və mən təklif edirəm ki, sertifikasiya imtihanları könüllülük prinsip əsasında keçirilsin. Sertifikasiya imtihanından könüllü əsaslarla nəticə qazanan müəllimlərin əməyi stimullaşdırılsın. Onların əmək haqqının fərqi göstərilsin və onlar vəzifələrə, idarə etmə sisteminə cəlb olunsunlar. Ondan sonra ölkədə müəllimlərin heç bir narazılığı da olmayacaq və ondan sonra ölkənin təhsilində də siz inkişafı hiss edəcəksiniz. Çox sağ olun, bu qədər.